Rusiyanın Novorossiysk şəhəri yaxınlığındakı istirahət mərkəzlərində ötən gündən başlayan meşə yanğınında təxminən 40 tikiliyə zərər dəyib. Bu barədə Rusiya Fövqəladə Hallar Nazirliyi xəbər verib. Bildirilib ki, təbii fəlakət zamanı azı 2 nəfər xəsarət alıb. Ümumilikdə yanğının söndürülməsinə 314 nəfər və 84 xüsusi texnika, həmçinin İL-76 təyyarəsi, Mi-8 və K-32 helikopterləri cəlb edilib. Son məlumatlara görə, Cürsu rayonunda yanğının sahəsi 62 hektara qədər artıb. İsti hava və güclü külək vəziyyəti çətinləşdirir.